Geyim tərzini bilmək, düzgün geyinmək özü də bir mədəniyyətdir. Amma təəssüflər olsun ki, bəzən xanımlar, eləcə də bəylər düzgün geyinməyi bacarmırlar. Xarakterlə geyim bir-birini tamamlanmır. Geyimdə ən üstün cəhət sayılan rahatlıq əvəzinə dəb əsiri olub, özlərini gülünc vəziyyətə salırlar. Azərbaycanda həm xanımların, həm də bəylərin dəblə ayaqlaşması bəlli bir faktordur. Zövq və qiymət faktoru önəmli olsa da, bu danılmazdır ki, hər kəs öz cibinə uyğun geyim seçir. O ki, qaldı zövq məsələsinə, təbii ki, bu məsələyə individual yanaşmaq lazımdır. Dəbin qurbanına çevrilməklə gözəl, zövqlü qadın obrazı yaratmaq təbii ki, mümkündür. Amma bu sadəcə ilkin bir təəssüratdır. Hər birimiz evdən çıxarkən güzgüyə baxırıq və bu aynada özümüzü düzgün görməliyik. Vay o günə Sabir demiş, bu aynada özümüzü əhri görək. Zövqlü geyim hər bir zaman insanda müsbət enerji, gözəl əhval ruhiyyə yaradır. Geyimin dəbli və zövqlü olması xüsusi bir tandem yaradır. Geyimini şov biznesdən seriallardan formalaşdıran xanımlar. Axı sizin öz tərziniz, öz zövqünüz, öz görünüşünüz və təbii ki, öz xarakteriniz var. İnsan özü olmaqla sevilir və seçilir. Hər il yeniliklərlə ortaya çıxan dəblə ayaqlaşa bilsək də, bilməsək də, əsas odur ki, zövqümüzü korlamayaq.